da çizərdim, amma problem yox. Allah kömək olsun. Belə şəklini çəkərəm, görmüşəm. Futbolda olub. 10 saniyə. Hər iki izdim, girməyəm onda. Oyna bax. Apar, özün apar, ey. Tələsmə, tələsmə. Tələsmə. Eto, düz asılmısan, ay Eto. Kolxoz futbol oynayır. Apar, Tural, gəl bura, Tural, gəl bura. Nizat, tuş ortaya Nizat. Qaqan, apar, qaqan, apar. Əla, elə pas yoxdur. Eto, top şücə onda asıl kraya, yaxşı. Sənə verə bilsinlər, rahat oyna. Samir, Nizat. O, Nizat o. Qaqan. Tural, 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 dur. Samir, Samir orta. Səhvdir ya, hey, səhvdir. Səhvdir, topun olan Nizatda, topun olan Nizatda. Eto, getdi. Tələsmə, tələsmə. Açıl, tələsmə. Bucaqlar aç, bucaqlar. Gol! Hala! Onca batıqlar getməyiz, gəlsin. Üzələnmədi. Niko! Mənə mani olmayın da çəkiliş eləyirəm. Qolu çəkə bilmək. Hə. Sən bunu biliyordun. Ondan səhv edir. O başqa şeydir. O foto çəkir, mən oyunu çəkirəm. Harun, Samir, Harun. Düş bura, hey, Tural, düş bura. Bravo, bravo, uşaqlar, əyaladır. Eto, qalq, çıxar, qalq, özünü də çıxar uşaqlar. Arxa var, ev var. Qafçıların şəkili çəkim çək. Ev var. Aşıla. Hey. Ola, sənədi. O niyə tək qalmışdı orada? Bir-birdir, ama qoydun. Get, get, get. Top işte. Köpek. Abi. Ne yenirsen? Ha işte. Niye? Çık aklında tutsan. Ben çık aklında. Uy. Hala oynamış, temp yoxdur. Mən biz də olurum. Çıx! Cəld! Cəld! Ya, bizdə heç bir şey yox. Tələsin, qor, miza, miza! Gəl özü. Apar, Sami, düş daha, düş daha. Turan! Yerimiz o da, yerimiz. Ha, yaşayın o! Yaşayın o, olsun. Geniş oyna, biraz geniş oyna. Bravo, Tural, bravo. Girmək lazımdır. Qarşıla, ey, qarşıla, ey. Tural, düş. Getdi krayın. Tural səndir, Tural. Rahat kesməsin, ey. Ver, ver. Ver. Açılmışdı. Bravo, Tural. Gəldi, gəldi, bizah, gəldi axıda. Ayda, uşaqlar danışmır bir-birəyinə. Malik, danış da Malik arxada. Bravo Malik. O kömək. Arxaya qaydın. Malik, danış. Araçlar, araçlar. Bravo, bravo.
Getdi, Eto. Şo, apar Eto, apar. Oy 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 oy. Yavaş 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 değme yavaş. Şo, ha la. Qəşəng, qəşəng. Düş Samir, düş yerə və düş yerə və. Tural, elə bağla verməsin bura. Getdi. İki nə? Şo. Qəşəng. Getdi. Yoxla! Burada yoxsa? Tempi qaldır. İçəri yoxdur, ortaya kəs. Gəl, gedmə. Burad sənin də yanındadır. Bir də. Gəl. Çıx, sürətlə çıx. Burada. Sağ çıx. Gəldilər. A, vur da bunu, bunu vur. Eyb yox, qayıt. Gəlin, qayıt. Arxadan gəlir, axı paddaşqa gəlir. Çıx da çıx sən də. O onun işi odur ya abi. O ona öyrəşib. Başa düşdün? Ondan elə istifadə eləyin. Mərkəzdə. Çox düşmə, çox düşmə. Bir qar, baş. Sər. Gördüm ver, gördüm ver. Çalış elə işdə. Qol var. Dəyməlidir kiməsə. Sən lazım idi. Belə belə şey. Sıx deyəndə sıxarsın, yaxşı? Yəndə çıxın, yaxşı?
2-2. Mən Xaqan vurdu bunu. Bu sağ sənin də sağ qarşıla. Ortaya buraxma işdiniz. Xaya ortaya buraxma. Gedmə Tura, yanındadır. Var orada da gedmə. Xaqan qarşıla. Samir Alxan, Samir Alxan'da. Bir daha sən, bir daha sən. Xaqan qarşıla. Ortaya top istəyir. Ortaya buraxma da oyunçu. Dedim mərkəz, dedim özdə ortanı verməyin. Ortanı verməyin udacaq. Çıxdı. Tura. Özün sən. Tura. Ev yox. Dağına. Çox göz. Yanındakı. Arka var anıza. Xəttdən qırağa çıxın. İşaraz. Temp. Uşaqlar temp. Tempi saxlayın. Salmayın aşağı. Tempi salmayın aşağı. Tualdeyim, öto. Ev yox. Neyse oldu iştiraflar, saymırsan? 2 yox baxıyız. 2-1 olmalı yoxsa neyse belə. Bir dənə onlar nağd edib, bir dənə biz eləmişik. Hələ 2-1-dir. Xaroş, Tural, xaroş! Tələsmə, tələsmə! Qaytar, qaytar. Bir ki oynayın da. Bir ki oynayın da. Bir ki oynayın. Qoydun ver də bunu. Atılma Nizat. Sır. Sen ara yersen bəs. Şov. Atılma qarşıla. Bravo Samir. Əl elə. Oy oy oy. Qaydın, dayan. Eto apar. Arraş sizə. Qəşəy Niko. Zor, qaydan oyna. Həvəsdən düşmə. Qarşıla, Xaqan qarşıla. Totu Krayva. Nizar sənindir, Nizar. Xaqan sənindir, Xaqan. Qoyma düşsün. Davay. Takanca igraçı, kömək. O siz neyinirsiniz? Kömək eləyin, kömək, hücuma kömək. Tempi qoymayın salsın. Gəlin indi o dərdə verəcəm amma. Zəifdir, o dalmırlar, ayta qolar. Nizat, sən, Xaqan, səndir Xaqan o. Nizat, tək sən, Nizat. Nizat, haradasan, ay Nizat. Ola, oyun oyna. Hansıqı düz verirsiniz ki? Çox qatmışsınız, hansıqı düz verir. İstə, istə! Gəldi. 1-2. Oy, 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 oy. Aç, aç, sola aç, kraya sola açın. Bıcağı sola açın. Ay, burin, yadınız xeyir. Tural krayın, Tural krayıva bax. Canavar.
Salah, tələsiniz, nə tələsiniz, sakin. Getdi də, geziş... Oy, blö. Sami! Eto! Qaçmasın, Eto, qaçmasın, Eto! Əl dəymə, əlsiz! Sıx! Bravo, Samir, bravo! Qəşəng, qabağda çıxın! Bax, burada çıx, salan qaldı. Cüvə oynamalar, cüvə oynamalar, cüvə oynamalar, cüvə oynamalar, cüvə oynamalar, Allah Allah. Başda, bunlar nədir? Allah! Sən ötdüz oyunun cırmaları. Tələsmə, tələsmə, səhələ. Səndədir, qoy, əlvi qoy. Əlvi qoy. İşoraz, davay, qalma. Çıx! Bravo, sizi qaqan, bravo. Qalma, tempi qaldır! Qəşəng pasaqdı. Dedim ki, özdə uzaqdan qoymayın, nə vursunlar. Çıx, çıx! Qəşəng, qəşəng, qəşəng. Əla, əla, Tural, Tural, əla. Yaxşı idi. Yaxşı qərar verdin, ayağımın çiğnəni burasını. Şvetka. Sənki getdi. Tural sənki getdi. Qulağa udanma salar var, nə bilir var. İkinci yerdə dedilir. Tural, zeytlər, Allah haqqı. Adna Kazanya, Adna, davay, yeşo. Oy, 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 oy. Ştraf deyildi. Yox, top getdi, top ayaqdan çıxdı, ayağına gəlir. Aaa, dağılışmayın. Adna Kasanya, çıx, çıx sən də. İşo. Oy, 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 oy. Eyb yox. Nə oldu? Yorulan var. Xəqan, Tural, yorulmuşuz. Xəqanı dəyin. Yo, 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 yo. Oyun oynuyorsunuz. Oyun oynuyorsunuz. Temple oyna, temple, temple saklayın. Yoruldunuz, çıkın dinleyin, tezden girin. Siz o temple saklayın. Tural düz bağla, Tural düz bağla, Tural. Tural senin yerin boştu şey. Yerin boştu. Boş var. Sami çık. Aa, bəxtimiz gətirir, ey. A, bu nə boşluq, da va? Udara qoymayın, da udara qoymayın. Əli, sən, orada istəyin də. Qulaq asla, danışardım, düz oynayardım, Allah, basmırlar ki. İki nəfər durmuyor, üç səfə qabada deyil. Topla gələn çıxır, biri qalışırır. Kraya yatır arxıya, həm onu görür, həm ortaya görür. Açır da bıcağı. Aysa, qoq geçsin kraya. Bıraxır kraya, geçsin kraya. Elə oynamalıyıq da, əslində, elə danışmış. Planlaşdırılan o deyə, amma... Deyə Amiddən soruş. Topna olan niza səndir, topna olan niza səndir, Tural burda. Tural sənki qaldı. Tural burdakı. Həqan, çıx! Tural, bıraxma bunu, yanındadır. Ştraflar sayın, 4 olmalıdır. Tələsmə. Onların oyununa da, amma. Onun oyununa. Ver, bir, iki elə. Bu nə oldu?
Arxımın girəcəyin, girəcək, qanatlı mələk girəcək, qanatsız mələk girəcəyin. Qarınca. Baxmazsa mənim oyunuma, atamdır. Ardın. Hoqqa verirdim, ey. Qalışdan sevgi altında. Linkini atardım, baxardım da. Qrupa atardım. Hər dəfə qrupa yazıram, bilirəm ki... Hanı qaqır, sən o görmə. Birliku canlı. Festə yazsın. Arxada bir daha oyun verirdim, bari yoxlar. O niyə zəmin rahat olmaz? Sahib şey niyə, bir dənə şey də, mesaj at da linki mənə. Şişi qaldıq, bir cavab oyunu var elə. Samir, elə dur ki, boyuna gör, Samir. Tural, get. Bax. Tural, qapının ağzında olmalıydın. Tural, sən də get. Yalan olmadı. Bax, getdi Tural. Yenə də danışırdım polədə, hamısı bilir deyə, Allahın olsun. Çıx, düş, çıx, düş, etdi. Çünki hamı qulaq açır, mən kolxoz bazarda etdi. Davay, davay, sıx, sıx, sıx! Getdin! Gel. Oy... Cəld, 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 getdi! Getdi! Sıx, sıx! Ama danışıram, o şey yaddan çıxır deyə bilə, video yaddan çıxır. Qayıdın. Nizad Xaqan yorulub, sən qayıt da. Bir nəfər qalsın qabaqda. Yorulub çıxsın. Bunun arxasına top ver. Bura, bura. Ay, əla şuna, bura, Allah haqqı əla, sən oyna. Yoxdur da arxayın, açın. Açılın da, bıcaqları açın. Bıcaq açın! Əsəb ver, oğul başına. Apar! Gördün, verdi, açıldı, verdi. Bunu belə oynayın da. Yoxdur, qapçı var, qapçı var. Samir, Samir. Bravo Sami. Orta, orta, elə. Sami, Sami. Sami. Atmışam bir dənə daha da qafıya. Yorulmamışam bir dənə. Ki, bu qaç kəmir yox mənim. Nəsə rafon gətirəcəz ola. Kimə, kimdənsən? Dixodan. Eton sığortalıyın arxada. Var, yox mənə. Rafa Liverpool'la oyuna bak. Onu şöyle gelmedi. Ne bileyim ya. Sen de bilmiyorum. Ne ne ol? Kurtardı. Bir dakika kal. Ya bir tane dinlen de. Kırağda dinlen bir dakika kal. Sıkın. Şu an var. Bir dakika kal. Bir tane var. Yüzü koyun. Oyna, oyna, oyna! Abi bir dəqiqə qalıb ya Samir. Bir dəqiqə qalıb. Yetim oynatmaq istəmirlər. Kimə oynatmaq istəmirlər? Abi bir dəqiqə qalıb da, bir dəqiqə səbir eləyərdin də. Gəlin, gəlin, tez, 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 siz gəlin bura. Yox, ömə...